Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Atamın son sözü o oldu ki, yaxşıyam, məndən narahat olmayın. Akşam Maz haber verir ki, bu sözleri Azərbaycan Dövlət Neft Şirkətinin birinci vice prezidenti Xoşbaxt Yusufzadənin kızı Eltac Yusufzadə jurnalistlere açıklamasında deyib. O, vida mərasimində atası ilə son telefon danışığından bəhs edib. Nümunəvi ata idi. Həmişə deyirdi ki, yaxşı oxuyun və yaxşı insan olun. Son günlər tez-tez danışırdıq. Son danışığımızda isə dedi ki, hər şey yaxşıdır. Qeyd edək ki, Xoşbəxt Yusufzadə dünən 93 yaşında vəfat edib. Allah rəhmət eləsin.